Salam. Sen, sen şirinsen. Benim alasan, mamilim atansan. Sen hoşuma gelirsen. Çile sen anamla tanışayım. Anam balası. Yuxuda da dinç diyanmır. Yuxuda da dinç diyanmır. Buna bak. Şirin, mirin. Görsene ki şey kar yağdı. Çile kar topu oynuyor. Ondan sonra... El, el öperiyor. El, el öpermek. Elden çıktı. Tori. Çöper. Tori. Kar topu atsa bana. Tori. Ay yuxuda da mənə zəng gələn qızdan ayrıla bilinirik. Qoşma yalır, uyda bu dilənçinə də əl çəkmir bu dilənçi mənə. Yaxşıma sən ağzını ovaram indi, uvar. Uvaram səni. Tali kim idi mənə zəng gələn qız? Kim idi mənə zəng gələn qız? Kim idi mənə zəng gələn qız? Bir tək üçünsən. Hamırdasan, qulaqsan gitmə, problem çıxmıyor. Biraz da sən alacaqsan. Dur, mənə cavab verir. Kim idi zəng gələn qız?